Bir daha sabahınız xeyir. Ben sosial medyada baş veren en maraqlı faktları, informasiyaları SMP vasitəsilə çatdıracaq. Elə keçirəm ilk informasiyamıza. Təbii ki, qış fəsli öz gəlişini göstərməlidir. İlk qar yağıb bölgələrimizə. Məhz o bölgələrdən biri də Şuşa şəhəridir ki, Şuşada ilk qar yağıb və düşünürəm ki, digər mövsümlərdə olduğu kimi bu dəfə də qar daha çox Şuşaya yaraşdı. Şəhəri bürüyən duman Şuşanın gözəlliyinə xüsusi çalar qatdı. Məhz o görüntüləri sizin için təqdim edirik. Əlbəttə ki, Şuşa bütün fəsillərdə gözəldir. Məhz o gözəl görüntülərdən biri idi sizə təqdim etdiyimiz. Keçirəm elə növbəti informasiyamızda. Bu da ki, hər gün inkişaf edən və hər gün yeni nələrsə kəşf edən məhz Yaponiya haqqındadır ki, Yaponiyada ilk dəfə insan beynindəki təsvir yaradılıb. Yapon alimləri beyin siqnallarının emalı əsasında təsvirlər yaratmaq üçün Aktiv süni intellektdən istifadə edən texnologiya hazırlayıb. İştirakçılar 1200-ə yaxın şəkil göstərilib. Eyni zamanda onların beyin fəaliyyəti funksional magnet rezonans tomografiyası vasitəsilə təhlil edilib. Eyni zamanda eyni şəkilləri süni intellektə verilənlər bazasına yüklənib. Onları beyin siqnalları ilə əlaqələndirmək üçün təlim keçirilib. Və bir şəklə orijinala ən yaxın olub. Yenidən yaradılmış şəkildə ağız, qulaq və xallı dəri aydın görünüb. Qeyd edilir ki, bu texnologiyadan rabitə vasitələrinin hazırlanmasında halüsinasiyaları və yuxuların beyin mexanizmlərini başa düşmək üçün istifadə etmək olar. Keçirəm növbəti informasiyamıza. Bu da ki, son zamanlar sosial mediyada gündəmdə olan və sosial media istifadəçilərin marağına səbəb olan və Türkiyədə baş vermiş çox maraqlı bir görüntüdür. Türkiyənin Yeniköy kəndində bir qaz gün ərzində azan səsini eşidən kimi məscidə gedir və azan bitənə qədər məscidin divarı önündə gözləyir. Məlumata görə Şərif Öztürkə məxsus bu qaz azan səsini dinləyir. Bitən kimi yenidən səs sala-sala sürünün yanına qayıdır. Sahibi de deyir ki, yemləmə vaxtı da azan səsi eşidən qaz dərhal məscidə doğru qaçır. Bu halın artıq 15-18 gündür davam etdiyini bildirir. Qazın bu hərəkəti bütün kənd sakinlərinin marağına səbəb olub. Son günlər baxış rekordu qıran çox gözəl bir fotonu göstərəcəyik sizə. Foto Britaniyada çəkilib. Fotoqraf Jack Locke illərdir Britaniya sahillərində əhəngdaşı tağından günəşin mükəmməl kadrını çəkməklə məşğul olub. Nəhayət o istədiyi kadrları tuta bilib. Fotoları qısa müddətdə sosial şəbəkə istifadəçilərini heyran edib. Fotoqrafın çəkdiyi bu heyrətamiz təbii tağ Dirtle Dow adlanır. Bura Böyük Britaniyanın ən mənzərəli yerlərindən biridir. Qeyd edək ki, ildə cəmi 3 həftə günəş mükəmməl şəkildə tağın içinə uyğunlaşır. Onun şüalarının qapıdan keçdiyi anı günəş çıxanda cəmi 5 dəqiqə ərzində çəkmək mümkün olur. Bəli, növbəti və son informasiyamız Edis sevənlər üçündür. 48-ci Altın Kələbək mükafat mərasimi baş tutub, tədbir Kanal D televiziyası vasitəsilə canlı yayımlanıb. Ən yaxşı kişi müğənni adına Edis sahib olaraq 6...